Azərbaycanda daha 3 universitet təhsil nazirliyinin tabeliyində publik hüquqi şəxs statusuna malik olacaq. Növbəti sürətdə publik hüquqi şəxs statusunun universitetlərin fəaliyyətini gətirəcək yeniliklərdən söhbət açılır. Ali təhsil məsələlərinə publik hüquqi şəxs statusu verilməsi təhsil haqqının artmasına səbəb olmayacaq. Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqədar Sektorunun müdiri Cəsarət Valehov bildirdi ki, bu yenilik ali təhsil məsələlərinin maddi texniki bazasının və infrastrukturunun yenilənməsi məqsədi daşıyır. Təhsil inkişafı üzrə dövlət strategiyasında çox ciddi hədəflər var və biz ilk növbədə bu hədəflərin keyfiyyətlə bağlı olduğunu düşünürük və eyni zamanda biz tədqiqat universitetlərinin yaranması, bu tədqiqat universitetlərinin yaranması həmin bu publik hüquqi şəxs statusuna malik olan universitetlərin bazasında yaranması da bizim gözlədiyimiz nəticələrdən olacaqdır. Bakı Mühəndislik Universitetinin Maliyyə Kafedrasının müdürü Elçin Süleymanov bildirir ki, indi universitetin yeganə gəlir mənbəyini tələbələrin təhsil haqları təşkil edir. Lakin publik hüquqi şəxsə çevrildikdən sonra ali təhsil məsələlərinə digər xidmətlər göstərmək üçün şərait yaranacaq. Ali təhsillə yanaşı digər xidmətlər, burada dil tədrisi ola bilər, şirkətlərə müəyyən konsaltinq xidməti ola bilər, dövlətdən və şirkətlərdən müəyyən layihələri ala bilər. Buraxılış işləri, dissertasiyalar müəyyənləşərkən bu özəl sektorlardan sifarişlə ola bilər. Müxtəlif şirkətlər, müxtəlif korporasiyalar öz fəaliyyətləri ilə əlaqədar universitetlərlə müqavilə bağlayar və tələbələr, magistrlər bunu araşdırar və buna görə universitetə vəsait ödəyərlər. Elçin Süleymanov bildirir ki, publik hüquqi şəxs statusu ali təhsil məsələlərində idarəçiliyi də dəyişəcək. Həmçinin universitetlər arasında rəqabət güclənəcək. Himayəçilər Şurası, Audit Komitəsi, Büdcə Komitəsi müstəqillik qazanacağından dolayı universitetin alternativ gəlirlərlə əməkdaşlarının həm maddi vəziyyətinin yaxşılaşması, həm tələbələrə təqaüd verilməsi, bəzilərinin təhsil haqqından güzəştə kömək etməsi imkanı qazanacaq. Xatırladaq ki, Prezident İlham Əliyevin sərəncamlarına əsasən Bakı Dövlət, Azərbaycan Dövlət İqtisad və Azərbaycan Dillər Universitetləri Təhsil Nazirliyinin tabeliyində publik hüquqi şəxs statusuna malik olan universitetlərə çevrilmə yolu ilə yenidən təşkil ediləcək. Bakı Mühəndislik Universitetinə də bir müddət əvvəl publik hüquqi şəxs statusu verilib. Kərəm Ələsgərov, Ramin İsmayılov, Mahmud Rövşənoğlu, ATV Xəbər.